Azərbaycan Silahlı Qüvvələrinin vətən müharibəsindəki tarixi qələbəsi münasibətilə Bakıda hərbi parad keçiriləcək. Biqaz xəbər verir ki, hərbi mənbələrdən Modernaza verilən məlumata görə paradın dekabrın 10-da Azadlıq meydanında keçiriləcəyi planlaşdırılıb. Ehtiyatda olan polkovnik, hərbi ekspert, şair Ramaldanov məsələ ilə bağlı Modernaza danışıb. O, paradın tarixi barədə hələlik məlumatsız olduğunu deyib. Hazırda Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyəti parada hazırlaşır, gündəlik məşqlər gedir. Paradda iştirak edəcək Silahlı Qüvvələrinin üzvləri bəllidir. Cənab Ali Başkomandan hələ Azərbaycan Silahlı Qüvvələrinin 100 illiyi münasibəti ilə Bakıda təntənəli hərbi parad keçirilən zaman Qələbə paradının anonsunu vermişdi və bildirmişdi ki, Azadlıq meydanına qələbə bayrağı gətirəcəyik. Ona görə də parad mütləq olacaq, amma dəqiq hansı gündə olacaq bunu rəsmi qurumlar açıqlayacaqlar. Polkovnik vətən müharibəsində Ermənistandan hərbi qənimət kimi ələ keçirilən müxtəlif adda texnikanın hərbi paradda nümayiş olunacağını istisna etməyib. Paradda texnika nümayiş olacaq, amma hansı texnikadan neçə ədəd nümayiş etdiriləcək bunu deyə bilmərəm. Sadəcə onu deyə bilərəm ki, bu parad möhtəşəmliyi ilə seçiləcək, bu parada çatacaq parad olmayacaq.